Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Yeni dövr fəlsəfəsi haqqında söhbət edirdik və empirisizm cərəyanından George Berkeley'nin fəlsəfi düşüncələri haqqında danışırdıq. Və qeyd elədik ki, Berkeley'ə görə maddi aləm mövcud deyil, maddilik mövcud deyil, daha doğrusu. Maddilik mövcud deyil və mövcud olan substansiya ancaq ruhdan ibarətdir. Mütləq ruh, Allah və insan zihni mövcud olan bunlardır. Və keçən dəfə dedik ki, Berkeley Allahın isbatı üçün zihnin məlumatlarının, zihnin qüdrət çərçivəsində olmamasına görə idi. Zehnin məlumatlarının zehnin qüdrət çərçivəsi xaricində olduğundan Allah isbatlayırdı. Ki onlar deməli zehnin qüdrətində deyilsə, deməli digər bir zehnin qüdrətindədir ki, o zehn də ancaq Allahdan ibarətdir. Və sonda göstərdik ki, Berkeley qeyd eləyir ki, Allahın mövcudluğu elə bir ciddi və əsaslı bir mövcudluqdur ki, həm məlumatlarımızı təməli sayılır, həm məlumatlarımızın təməlidir və həm də aləmin təməlidir. Yəni, əgər olmasa, heç nə olmayacaq. Əgər varsa nələrsə, deməli, varsa hər şey olacaq. Yəni, həm məlumatlarımızın icadı ondandır və həm biz ümumiyyətlə, obyekt olaraq, aləm olaraq hər şey ondandır. Bu məqamda şərhçilərin ciddi bir bu arqumentə ciddi tənqidlərindən biri dairə tənqididir ki, ərəblər dövr deyirlər. Yəni, tənqid bundan ibarətdir ki, bu cür yəni, Allahı isbatlamaq hardasa Allahı öz nəticəsi ilə isbatlamaqdır. Və Allahı öz nəticəsi ilə isbatlamaq nəticənin səbəb məqamına keçməkdir və səbəbin nəticə ilə dəyişdirilməsidir. Və səbəb nəticə yerini dəyişərsə, bir-birinə nisbətdə, digər bir üçüncü faktora nisbətdə deyil. İki səbəb nəticə öz aralarında yerlərini dəyişərsə, bu təbii ki, dövrdür. Yəni, dairədir. Yəni, elə bil ki, mən deyirəm ki, mən qələmi görürəm, çünki görürəm o, qələm var və ona görə qələm var ki, mən onu görürəm. Yəni, həm görməyimi qələmin mövcudiyyəti ilə argumentləşdirirəm və qələmin mövcudiyyətini görməyimlə əsaslandırıram. Yəni, iki şeyi biri digəri ilə əsaslandırmaq, yəni, bu təbii ki, qeyri-mümkün. Yəni, bu aydın məsələdir ki, bu mümkün olan bir şey deyil. Burada da həmçinin Dempsey, yəni əsas tənqidçilərdən biri, səhv eləmirəmsə, Jonathan Dempsey, qeyd eləyir ki, Berkeley-ə görə hər bir şeyin mövcudiyyət təməli Allahdır. Yəni, bütün hər bir şeyi Allahla təbii ki, izah verir və Allah nə üçün var və Allahı da hər bir şeyin olmasına görə izah verir. Yəni, çünki bütün təbii ki, mənim dərk etmədiyim şeylər, biz insan zihninin dərk etmədiyi şeylər mövcud ola bilər və onlar Allahdadır. Deməli, dərk olunmazlarla Allahı isbatlayır və sonradan deyir, Allahın mövcudiyyəti ilə hər bir şeyi təzədən yenə dərk olunmaz şeyləri və məni və hər şeyi isbatlayır.
Baxın, demək, yəni bir də mən özüməm də, yəni mənim mövcudiyyətim ona bağlıdır. Onu hardan bildim? Çünki mən varam. Mən varamsa, mənim varlığım onunla əsaslanır. Onun varlığı isə mənimlə əsaslanır. Və bu, təbii ki, məqsədə uyğun deyil. Bu, ciddi tənqidlərdən biridir, həqiqətən, Berkeley-ə ki, hər halda bu tənqid əlbəttə demək olar ki, yeni fəlsəfədə ciddi tənqiddir filosoflara. O cümlədən Descartes-ə da bu tənqid olunub da. Məsələ Allah konsepsiyasında. Yəni, Descartes hesab edir ki, bütün hər bir şeyin əsası, bütün məlumatlarımın dəqiq və qəti məlumatın meyarı aşkarlıq və qətilikdir. Yəni, qətiliyin meyarı hər hansısa bir şeyin aşkar bəlli olunmasıdır və aşkarlılıq və müəyyənlilik. Müəyyənlilik və aşkarlılıq qətiliyin meyarıdır. Və bu müəyyənlik, aşkarlıq, Allah heç vaxtı o, nəyə görə müəyyənlik və aşkarlıq? Çünki Allah aldadan bir varlıq deyil. Çünki Allah aldadan varlıq deyil, o şey ki, mən aşkar və müəyyən görəm, deməli, qətidir. Çünki Allah aldadan deyil. Sonra soruşuram, nəyə görə Allah aldadan deyil? Çünki Allah aldadan deyil, aşkar və müəyyən bir şeydir də ona görə. Yəni, bu da hardasa həmən etiraz o Descartes-a da mövcuddur. Mən bilmirəm, deyəsən, heç orada bu etirazı Descartes mövzusunda bilmirəm, demişəm, yoxsa ola bilsin ki, indi yəni əlavə edirəm. Həm hər halda, yəni, isə bu etiraz ancaq Berkeley-ə xas deyil. Yəni, demək olar ki, yeni dövr filosoflarına bu etirazlar yerlidir. Bu bir məsələ. Digər məsələ Berkeley qeyd edir, başqasının mövcudiyyətidir. Berkeley başqasının mövcudiyyətini də öz mövcudiyyətinə oxşadığına görə qəbul edir. Yəni, digəri. Deyir, mən hardan bilim, bəlkə digəri də var. Deyir, çünki digərdə necə ki, mənim hiss orqanlarım var, digərində hiss orqanları var. Necə ki, mənim hiss orqanlarım nələrisə dərk eləyir. Deməli, onda hiss orqanları mənim hiss orqanlarımı oxşayır da mənim kimi dərk eləyə bilər. Hərçənd mən onun dərk etdiklərini ola bilsin, mən bilmirəm. Ya, amma o demək deyil ki, çünki mənə oxşayır deyənə, bu oxşarlıqla biz digərində təbii ki, ispatlayırıq. Bu, hardasa Berkeley, yəni, bu məsələ işarə edir ki, o, xüsusi bir sufistik bir dairədən özünü xilas eləyə bilsin ki, nəinki başqalarını qəbul edir, başqalarını da qəbul edir ki, yəni, Berkeley belə göstərir. Amma sonda mən bu məsələyə işarə edim ki, axırın nəticə etibarilə Berkeley realistdir yoxsa idealistdir? Baxın, biz gördük ki, idealizm anlayışı, gəli biz bilə ümumiyyətlə idealizm və realizm mənası belə deyək də və yaxud da ki, meyarı nədir ki, indi o Berkeley-də var, hansı var, hansının meyarı Berkeley-də varsa, Berkeley o təbii ki, cərəyanın tərəfdarıdır da. Yəni, realizmin ölçüsü nədir ki, idealizmin ölçüsü nədir ki? Baxın, realizm və idealizmin ölçüsü xüsusilə epistemoloji sahədə olan ölçüdür. Yəni, nə demək istəyirəm? Yəni, epistemologiyada bilirik ki, bunu qabaqlarda demişəm, epistemologiyanın bilirik ki, əsası, üç əsas məsələn üzərində qurulur da, yəni inam, doğruluq və əsaslandırma. Yəni, hər hansısa bir şeyə inanıram, inancılılıq və o doğrudur və həmçinin də əsaslandırırım. İndi bunların heç birini hələlik mənim işim yoxdur, ancaq doğruluq. Hər hansısa bir şeyin doğruluğuna mən qol qoyuramsa, hər hansısa bir şeyin doğruluğu haqqında, ki, həmən proof ingilis dilində, əgər hər hansısa bir şeyin doğruluğu, ki, ərəblər sidq deyil,
deyirlər, sidik nəzəriyyəsi. Hər hansısa bir şey doğruluğuna mən təbii ki rəy verirəmsə, məndən soruşula bilər ki, bu doğruluğu meyarı nədir? Yəni, nəyə görə sən bu şeyi sən doğru bilirsən? Məhz burada 3 dənə əsas nəzəriyyə var ki, demək olar ki, korrespondensiya nəzəriyyəsidir, koherens nəzəriyyəsidir, pragmatizm nəzəriyyəsidir. Amma bu 3 nəzəriyyənin, həmən 2 nəzəriyyə daha çox, demək olar, epistemologiyada ciddiyə alınır. Ki, korrespondensiya nəzəriyyəsi bundan ibarətdir ki, doğruluğumun meyarı budur ki, mənim bu bildiyim xaricidə bu bilgin obyekti ilə üst-üstə düşür bu korrespondensiya nəzəriyyəsidir. Koherens nəzəriyyəsi nədən ibarətdir? Bu bilgim, bilgimdə olan digər bilik məcmumun tərkib hissələri ilə üst-üstə düşür. Bu koherens nəzəriyyəsi. Yəni, bilik məcmum. Yəni, mən məsələn, masa. Mən bilik məcmumda masa, bərklik, rəng, mayelik, şəffaflıq, belə şeylər vardır. Mən deyirəm ki, masa bərkdir, deyirəm, bu doğrudur. Nəyə görə doğrudur? Çünki doğrudur. Çünki masa anlayışı bərklik, rəng, həcmliliklə uyğundur. Amma mən deyəndə ki, masa, mən məsələn, ağır bir, elə bir həcm deyim ki, məsələn, qaldırır. Məsələn, mən bir 500 kiloluq masanı bir barmağımla qaldırdım. Deyəcəm, bu doğru deyil. Nəyə görə? Çünki mən özüm haqqımda olan məlumat, ağırlıq, yüngüllük, yəni gücüm, o masanın həcmi, bunlar bir-birini tamamlamır. Ona görə deyəm, doğru deyil. Yəni, söhbət heç burada gedmir ki, xarici. Neysə, mən o koherens nəzəriyyəsini işarə elədim ki, yaxşı. Realizm və idealizmin meyarı, realizm, bu doğruluğun meyarına görədir. Yəni, doğruluğun meyarını korrespondensiya meyarı bilənlər realizm cərəyanı tərəfdarıdırlar. Doğruluğun meyarını koherens nəzəriyyəsi bilənlər isə idealizm nəzəriyyəsinin tərəfdarıdırlar. Yəni, onlar ki, hesab edirlər ki, mənim biliklərim xarici aləmdə olan obyektlə uyğun olmalıdır. Yəni, realizm nəzəri cərəyanına aiddirlər də. O realizm, yəni xarici aləm. Xarici deyim. Yəni, mən xarici, mən xaric. Məndən xarici olan. Məndən fərqli olan bir aləm. Amma koherens nəzəriyyəsi deyir, məndən xaricdə bir şey yoxdur. Yəni, hər şey məndədir. Məndə olan məlumatlar bir-birini tamamlamalıdırlar. Aydındır. Bu da idealizm nəzəriyyəsi. Bu etibarla, buna görə, baxın, bu meyarı bildik. İndi sual qaydırıq Berkeliyə. Berkeli realist yoxsa idealistdir? Baxın, Berkeli ilk növbədə izahlarımıza görə, təbii ki, Berkeli idealistdir. Yəni, bütün hər şeyi köçürür zehnə. Bütün hər şeyi zehnə köçürür. Bu öz yerində. Amma nəticə etibarilə yenə də Berkeli, epistemoloji olaraq Berkelinin doğruluq meyarı nədən ibarət? Epistemoloji olaraq Berkelinin doğruluq meyarı korrespondensiya nəzəriyyəsidir. Bu yeni ümumiyyətlə istər ampirisistlərdə, istər rasionalistlərdə, yəni demək olar ki, fərqi yoxdur. Bunlarda Descartes-da da belə idi, Spinoza-da da belə idi, Leibniz-də də belə idi, John Locke-da da belə idi, Berkeley-də həmçinin. Yəni, bunların doğruluq meyarı korrespondensiya nəzəriyyəsidir. Yəni, hesab edirlər ki, biliklər nə iləsə uyğun olmalıdır. Həmçinin Berkeley nə iləsə uyğun olmalıdır və əgər biliklər nə iləsə məndən xaricdə olan hər hansısa bir şeylə uyğun olmalıdırsa, bu meyar realizmin meyarıdır. Yəni, bu etibarla Berkeley realizmə aid ola bilər. Yaxşı, məndən xaricdə və saxı, məndən xaricdə olan şeylər Berkeley yox. Məndən xaricdə sadəcə Berkeley məndən xaricdə maddiliyi qəbul eləmir. Məndən xaricdə ruh və mütləq bir varlıq Allah mücərrət qeyri-maddi Allahı ki qəbul edir və hər şey və biliklər məhz
onunla uyğun olmalıdır. Deməli, yəni mənimlə, yəni onunla uyğun olmalıdır. Yenə də korrespondensiya nəzəriyyəsi onunla uyğun olmalıdır. Əgər onunla uyğun olmalıdırsa, deməli, belikli yenə də realist cərəyanında yerləşir. Hesab edirəm ki, idealizm cərəyanı mütləq o idealizm. Əlbəttə, mən sadəcə fikir, mən yəni mövqə sərgiləmək istəmirəm, amma demirəm mütləq indi deyək ki, bəli, deməli Berkeley realist. Yox, Berkeley təbii ki, indi həm idealist olaraq təfəkkürlərini ta Allahın isbatına qədər onun idealizm, idealist bir mütəfəkkir kimi onu qələmə verə bilərik, göstərə bilərik. Amma Allah məsələsi ortaya gələndən sonra Berkeley təzədən qayıdır realizm cərəyanına. Hesab edirəm. O mütləq idealizm cərəyanı ancaq elə bilirəm ki, Kantdan sonra Kantla və indi Kantda biləcəyi Immanuel Kant. Kantla və Kantdan sonra təbii ki, Hegellə formalaşdı mütləq idealizm. O, bizim bildiyimiz, yəni hər şey tam daxili aləmdə, yəni xarici aləmdə heç nə baş vermir. Amma hələlik yenə təbii ki, yenə deyirəm bunu nəzərə ala, təbii ki, idealizm xaricində də deyil, yəni idealizmə hazırlıqdır bu Berkeley-nin bu addımları idealizmə hazırlıqdır. Sadəcə Berkeley belə deyək, necə adı, spiritual realisti də, spiritual realisti. Və hesab eləyir ki, realisti, amma maddiliyi qəbul eləmir, qeyri-maddi reallığı qəbul edir. Bəli, və bu elə bilirəm ki, bu məqbul görüşdür. Yəni izahlardan, Berkeley fəlsəfəsinin izahından da elə bilirəm bu qənaətə gəlmək olar. Ona görə Berkeley üçün əsas məsələ, israr etdiyi məsələ, təkidlə vurğuladığı məsələ Berkeley-nin maddiliyin inkarı da deməzdim tamamilə. Qeyri-maddiliyin mövcudiyyətidir. Bax belə. Çünki maddiliyin mövcudiyyətini qeyri-maddiliyin mövcudiyyəti ilə təzahda görür deyənə maddiliyi inkar edir. Yoxsa əgər bu təzad olmasa, Berkeley maddiliklə ilə də düşmənliyi yoxdur. Yəni, əsas qeyri-maddilik sıradan çıxmasın. Berkeley üçün əsas budur. Baxın, mən maraqlı bir stata işarə edeyim. Berkeley'in 3 diyalog traktatında, Berkeley 3 diyalog traktatı da vardı ki, Hilas və Filonos arasında bir diyalog gedir. Hilas rasionalistdir, rasionalizm cərəyanının nümayəndəsidir. Filonos da özüdür, Berkeley'in özüdür. Yəni özünü orada nümayiş etdirir Filonos tipində. Və orada Hilas və Filonos arasında diyalog gedir. Və Hilas həmən rasionalist cərəyanın nümayəndəsi Filonosa qayıdıb deyir ki, ki Filonos yəni Berkeley-yə də, Berkeley-yə qayıdıb deyir ki, bizim hiss elədiyimiz şeylər, sən deyirsən bizim hiss elədiyimiz hər bir şey, gördüyüm, eşitdiyim maddi deyil. Nə olar ki, bizim mən hiss elədiyim şeylərin adını maddi qoyum. Yəni, sən adı dəyişirsən də, o hiss elədiyim, mən cümləni yəni oxuyur ama, yəni bizim, mən belə başa düşdüm ki, Hilas deyir bunu, mən belə başa düşdüm ki, o şeylər ki biz görürük, hiss edirik, sən onu inkar edirsən, nə olar ki, biz həmən onla, həmən o hiss olunan şeylərə, ki sən maddi demirsən, və maddi adı qoymursan, indi hətta maddi adıyla da belə müraciət etsək nə olar və hər hansı bir dəyişiklik yaranırmı, yaranmırmı? Filonos cavabında qeyd edir ki, ki Berkeley-nin özüdür, qeyd edir ki, mənim heç bir etirazım yoxdur. Sən hiss olunan hiss orqanları ilə, hiss üzvlərinlə dərk etdiyin şeylərin adını maddə də qoya bilərsən. Mənim buna heç bir etirazım yoxdur. Baxın, görünür ki, amma əsas budur ki, o qeyri-maddi həqiqəti sıradan çıxartmayasam. Yəni, bu göstərir ki, nə qədər önəmlidir, yəni o qeyri-maddilik Berkeley üçün. Tamam, mən elə bilirəm ki, digər bir yenə də yerdə
yani hemen bu diyalogdan bir parça var ki o tam şeffaflığıyla bilinsin diye hemen bu statlara işare edirəm. Ki qeyd edir ki Filonos, yani hemen Berkelin özüdür, qeyd edir ki mən maddi cövhəri substansiyanı inkar edirəm. Amma əgər maddədən məqsədiniz hemen hiss olunan şeylərdirsə, eybi yox, onu saxlayın. İnkar etməsəz də olar. Amma hiss olunan şeylərdirsə onu yəni yenə də nəticə etibarilə baxırıq ki əslində nəinki o maddə ampresistlərin və yaxud da realistlərin maddəni qəbul edən realistlərin maddəsini qəbul etmək istəmir ha. Sadəcə deyir, indi onun üzərində yəni dava eləməyək də, siz onun, mən dediyim şeylərin adını maddə qoyun. Eybi yox. Amma əsas budur ki, bilin ki, o şeylər mütləq bir mücərrəd və qeyri-maddədə yerləşir. Və o mütləq mücərrəd və qeyri-maddənin mövcudiyyəti sizin dediyiniz formada olan maddənin qəbuluna icazə vermir, məsələn, belkiniz öyrək. Amma əgər, yox, mən dediyim məlumatlara maddə deyirsənsə, deyilə, eybi yox. Yəni, o Berkelin dilindən hardasa mən çıxış edirəm ki, bu formada izah verir məsələyə. Nəticə etibarilə elə bilirəm ki, tamamdır, yəni burada Berkeli haqqında olan məsələlər, demək olar, tamamlandı və hardasa belə deyim də, filosofların, şərhçilərin Berkeliyə münasibəti nəticədə iki cürdür. Bəziləri hesab edirlər ki, Berkeli idealistdir. Ki, təbii ki, fəlsəfə izahı Berkelini elə o səmtdə göstərir. O səmtdə göstərir, idealistdir. Və bəziləri hesab edirlər ki, Berkeli realistdir. Və idealist deyənlər də əsaslandırırlar sözlərini. Çünki bütün Berkeli özünə qədər olan bütün hər bir şeyi yəni zihnindən xaric, zihnin xaricində olan hər bir şeyi inkar eləyir. Maddi inkar eləyir. Maddi cövhəri inkar eləyir. Və bütün varlığı dərkdə məhdudlanır. Və varlığın dərkdə məhdudlandırmaqsızı həmən idealizm deməkdir də. İdealizm deməkdir. Amma digər tərəfdən realistlərin də əsası bundan ibarətdir ki, varlığı dərkdə məhdudlanır. Nə ki, mənim dərkimdə. Varlığın mənim dərkimdə məhdudlanması idealizmdir. Varlığın dərkdə məhdudlandırması idealizm deyil. Ki, o dərk mütləq dərkdir. Ki, mən o dərkin bir parçasıyam. Və mütləq dərkin qəbulu realizmin əsasıdır. Aha, bu çox ciddi məsələdir. Varlığı mütləq dərkdə məhdudlandırır. Varlığı, yəni mütləq dərk varlığı müsaadə eləyir. Nəinki mənim dərkim. Əgər mənim dərkim varlığı müsaadə etsəydi, bu idealizm olardı. Amma mütləq dərk varlığı müsaadə edirsə, bu idealizmdir, bu realizmdir. Çünki mən də o mütləq dərkin bir parçasıyam və mən də öz dərkimi o mütləq dərklə uyğun etməliyəm. Və bu uyğunluq realizmin meyarıdır, doğruluq meyarıdır. Həmin korrespondensiya. Və korrespondensiya meyarda realizmin göstəricisidir. Uyğunluq və mütabiqət, ərəblərdir mütabiqət nəzəriyyəsi. Ki, yəni, mən hər bir şeyin doğru və yanlış olması mütləq ruhda olub-olmamasına görədir. Məndə yox, mütləq ruhda olub-olmasına görədir. Onun o şeyi məndə yaradıb-yaratmamasına görədir. Əgər onda varsa, doğrudur. Əgər onda yoxdursa, yanlışdır. Baxın, görün necə tənzimləyir Berkeli təfəkkürünü. Ona görə elə bilirəm, hər iki hardasa tərəf və daha çox realizm tərəfi bu nöqtəyi nəzərdən, sonda da dediyi də, yəni Berkelinin spiritual realist olmasına görə, spiritual bir mütəfəkkür olduğuna görə, spiritualist olduğuna görə Berkeli, hesab edirəm ki, bəli, realist onu qələmə vermək olar. Çünki Berkeli maddəni inkar edir. Nəinki məndən xaricdə olan hər şeyi. Məndən xaricdə olan maddəni inkar edir. Deməli, yenə də realist qalır.
Amma idealistlər də qeyd elədim ki, hansı keyfiyyətdə məsələyə baxılır. Tamam, mən burada Berkli haqqında olan söhbətimi tamamlayıram və inşallah yeni bir keçid almıram. Bir neçə dəqiqə əlbəttə vaxtımız elə bilirəm kifayət eləyər. Mən gələn dəfə inşallah yeni bir şəxsiyyət haqqında ampresist cərəyanına mənsub əsas şəxsiyyətlərdən biri və çox ciddi və böyük bir dəyişiklik yaradan fəlsəfə aləmində şəxsiyyətə işarə edəcəm və fikirlər haqqında söhbət edəcək. O da David Hume-dur ki, inşallah gələn dəfə haqqında danışaraq. İndi isə mən söhbətimi burada tamamlayayım. Hər kəs Allaha tapşırıram. Gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.